Dövrümüz internet dövrüdür. Sosial şəbəkələr də həyatımızın ayrılmaz hissəsi. Lakin bu zaman bir məqamı diqqətdə saxlamaq lazımdır. Az yaşlıların sosial şəbəkələrdən istifadəsini. Çünki dövrümüzdə sosial şəbəkələrdən istifadə edən kifayət qədər az yaşlı var. Ancaq valideyn nəzarəti olmasa, bu hal uşaqlar üçün təhlükəli ola bilər. Hətta bir sıra ölkələrdə sosial şəbəkələrdən uşaqların istifadə etməsi yasaqlanır. Hazırda belə bir qanun Rusiyada da hazırlanmaqdadır. 14 yaşına çatmamış uşaqların qanunun nümayəndələrinin yazılı icazəsi olmadan onların sosial şəbəkələrdə qeydiyyatdan keçməsini qadağan etməyi nəzərdə tutan qanun layihəsi Dövlət Dumasına daxil olub. Apardığımız sorğu zamanı da məlum oldu ki, valideynlər uşaqların internetdən, xüsusilə sosial şəbəkələrdən istifadə etməsini müsbət hal hesab etmir. Ümumilikdə internetdən istifadəyə vaxt məhdudiyyəti ilə icazə verirlər. Mən öz uşaqlarımı ciddi nəzarət edirəm və telefonları məktəbdən sonra yarım saat 5 dəqiqə, 10 dəqiqə məşğuliyyətə verirəm ki, məşğul olum. Telefonlardan, internetdən çox istifadə eləməyə qoymuruq, icazə vermirik. Həftənin 6-cı padno günləri özlərindən ötürü məşğul olurlar 3 saat, 4 saat. İnternetə aludəçilik uşağı bir çox məsələlərdə geri ata bilər. İndi birdən-birə uşağı zorakılıqla, yoxsa bununla məşğul olma demək olmaz ki, müəyyən. Yəni, hər əkətlərlə, sözlərlə demək, başa salmaq lazım. Real həyatımızda bir çox valideyn övladının kimlərlə dostluq etdiyinə nəzarət edə bilir. Lakin virtual dostluqlarda bunu etmək çətin məsələdir. Belə olan halda isə uşaqların arzu olunmaz vərdişlərə aludə olması, tanımadığı insanlarla ünsiyyəti müsbət nəticələnməyə bilər. Çünki sosial şəbəkələrdəki dostluqlar hər zaman xoş məqsədlə istifadə olunmur. Belə vəziyyət eyni zamanda real ünsiyyət üçün də problemlərin yaranmasına gətirib çıxarır. Sosial şəbəkələr virtual ünsiyyət və virtual münasibət məkanıdır. O, heç vaxtda real münasibət məkanını əvəz eləyə bilməz. Orada hər cür insan var. Sosial şəbəkələrdən istifadə eyni zamanda uşaqların psixologiyasına da mənfi təsir edir. Hər halda psixoloqlar bu fikirdədir. Sosial şəbəkə asılılığı sindromdur. Eyni zamanda sosial şəbəkələrdən davamlı şəkildə istifadə etmək agressiyanın yaranmasının riskini artırır. Digər tərəfdən isə yeniyetmə və gənclərin öz həmyaşlılarından böyük olan insanlarla ünsiyyət dairəsinə daxil olması, onlardan yaşlarına uyğun olmayan davranış xüsusiyyətlərini mənimsəmələrinə səbəb ola bilər ki, bu da ağır nəticələr verə bilər. Bəs valideyn nə etməlidir ki, həm övladı az qala hər gün yenilənən texnologiya dünyası ilə ayaqlaşa bilsin, həm də virtual aləmin mənfi xüsusiyyətlərindən zərbə almasın. Bunun ən optimal yolu müxtəlif növ kompüter proqramları ilə uşaqların internetdəki fəaliyyətinə nəzarət etməkdir. Belə proqramlardan istifadə etmək istəyən valideyn isə özləri bunu etməli ya da mütəxəssislərə müraciət etməlidir. Belə olan halda uşaqların sosial şəbəkələrdən istifadə etməsinə qadağa qoyulmur, internetdən düzgün istifadəsinə şərait yaradılmış olur. Bu məsuliyyət isə evdə valideynlərin, məktəbdə müəllimlərin üzərinə düşür. Çünki qadağalar əksər hallarda uşaqlarda həmin əmələ daha çox maraq oyandırır.